Bakının Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahib Mirzəyev intihar edib. Daxilişlər Nazirliyindən trendə verilən məlumata görə polis rəisi bugün səhər saatlarında iş yerində tabel silahı ilə özünü öldürüb. Hazırda Baş Prokurorluğun İstintaq İdarəsinin və Daxilişlər Nazirliyinin əməkdaşları hadisə yerindədir. İctimaiyyətə yaxın vaxtlarda ətraflı məlumat veriləcək. Hadisə yerindən görüntüləri təqdim edirik.